Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşa qalası tikiləndə gediş-gəliş üçün 3 böyük qapı hazırlanmışdı. Bunlar Gəncə, İrəvan və Ağoğlan qapıları idi. Ağoğlan qapısı Şuşanın şərqində yerləşirdi. Belə adlandırılmasına səbəb qapıdan çıxan yolun Ağoğlan qəsrinə aparması olub. Bu qapıya həmçinin Topxana qapısı da deyirdilər. Ağoğlan qapısını Şuşanın digər qapılardan fərqləndirən əsas xüsusiyyətlərindən biri burada döyüş güllələrinin olmaması idi. Bu da Şuşaya həmin istiqamətdən hücumun gözlənilmədiyi üçün edilmişdi. 19-cu əsrdə qapının yanında Şuşa həbsxanası tikilib. Ağoğlan qapısı isə həmin həbsxananın divarlarına birləşdirilmək üçün bağlanır.